Salam, hər vaxtınız xeyir olsun istəkli tamaşaçılar, xoş gördük sizi. Bir həftə bir göz qırpımında tamam oldu və yenidən etiraf proqramı sizin efirlərinizin qonağıdır. Və inanıram ki, siz də bizim kimi səbirsizliklə bu görüşü gözləyirsiniz. İnanın ki, həftə necə tamam olur, heç özüm də bilmirəm. Çünki mən ona sevinirəm ki, həftənin axırında istirahət axşamının sonuncu dəqiqələrində, sonuncu anında mən sizlə salamlaşacağım və sizin evlərinizə qonaq olacaq. Bu, mənim üçün böyük fəxirdir. Əziz tamaşaçılar, bugün də bizim önəmli bir qonağımız var. Yəni, bu qonağımız sizin istəyinizlə, sizin xahişinizlə dəvət olunub. Bizim bugünkü qonağımız çox gözəl bir xanım. Öz sədaqəti ilə, səmimiyyəti ilə hamının içində seçilən gözəl xanım, gözəl müğənni, gözəl dom. Çox sağ olun. Verilişi vardı. Bu tale yollarında mən həmin oxuduğum bu tale yolları mahnısını oxudum. Bəli. Sözləri İsmail Dadaşova aid və musiqisi Kemal Xan Qasımovaya aid. Və mən o zaman tale yolları mahnısını oxuyanda mənə belə gəlirdi ki, mən kiməsə öyüd nəsihət verirəm. Yəni, hər şey ola bilər həyatda. İnsan gərək Allah Taalaya bir naşükürlük, narazılıq eləməsin. Amma zaman keçdikcə, illər ötdükcə mən düşünürəm ki, qəribə şeydir. İndi bugün mənim nəsiyyətə, mənim dəstəyə ehtiyacım var. Bugün mənim dostlarımın nəsiyyətlərinə ehtiyacım var ki, heç vaxt taliyindən etmək şikayət. Belə məsləhəti yazıb Allah Taalanı. Ona görə mən ilk öncə, İlham qardaş, sən bu verişivə gəldim ki, bugün yəqin ki, mən müəyyən mənada ürəyim də, qəlbim də boşalacaq. Çünki heç bir proqrama gedə bilmək.
insanı gerek yastan çıkardasın. İnsana artık o hisleri düzdü. O artık onu siz yaşayırsınız. Ama siz halka məxsussunuz. Siz halkın halk artistisiniz. Ve sizin de ben eşitdiyimə görə siz hansısa bir verişli olmuşdunuz ananızın sağlığı vaxtında. Ve demişdiniz ki, ben daha oxumayacağım. Ama təsadüf elə gətirdi ki, hemen verişdən bir an sonra, bir müddət sonra sizin ananız dünyasını değişti. Ve verişdən de sonra ananız sizi nəsihət edib, danlayıb ki, isə sən bəli, çox nahaq yerə o sözü demişsən. Və həyat da belə gətirdi ki, bizim anamız dünyasını dəyişdi. Mən sizə baş sağlığı verirəm. Çox sağ olun. Və o bizim hamımızın anası idi. Və həyat budur. Çox təşəkkür edirəm. Talib bunu yazıb. Və bu məqsədlə də mən sizi dəvət elədim ki, bugünkü günü siz çıxasınız bizimlə, etiraflarınızı eləyəsiniz, paylaşasınız və artıq televiziyaların qapısı sizin üzünüzə açılsın. Artıq səhnələr sizi gözləyir, Nisə xanım. İlham, təşəkkür edirəm və əlbəttə belə bir an olmuşdu. Mən demişdim ki, mən bir il yarımdan sonra bütün bu yəni fikrimdə nəzərində tutduğum repertuar ki var, mahnılar ki var, konsertlər ki var, onları oxuyacağım, ondan sonra oxumağı tərk edəcəm. Sonra gəldim mən evə, gəlir gəlməz, Allah cəmi öləndərə rəhmət eləsin, anam mənə çox danladı. Dedi, sən çox nahaq yerə belə bir söz demişsən. Heç olmasa məsləhətdə şey edin, heç olmasa mənə deyin ki, mən bir ilə, iki ilə oxumağa atacağım. Sənin haqqın var, nə ixtiyarın var ki, oxumağa atasın. Bir halda ki, səsim var, bir halda ki, səhnəliyim var, bir halda ki, səni sevənlər var. Nəsə, onun da danlağını belə qəbul elədim ki, anadır da istəməz ki, onun qızı. Hər halda mən onun üçün, yəni, neçə yaşda oluramsa olum, onun evladıyam, mən o evladın hər zaman sənəti ilə, məsləki ilə bağlı xoş günü görmək istər. Və mən doğrusu o qədər də fərqində olmadım. Amma son günə qədər mənə deyirdi ki, mənə söz ver ki, nə qədər ağlım başındadır. Nə qədər şuurlusan, nə qədər ki, oxumağı bacarsan, oxumağı tərk eləməyəcəksən. Düzü, mən heç nə demədim, elə gülməklə yola verdim. Məsələ burasındadır ki, İlham, mən o gün verilişdə bilmədim necə danışdım. Və sənət dostum Aybəniz xanım Haşmova mənə zəng edəndə ki, əgər sən oxumağa atsan, mən də sənət atacağım. Onda mən çox pis oldum, yəni verilişdə olarkən. Doğrudan bu başdan yeri gəlmişkən, mən Aybəniz xanıma və bütün sənət dostlarıma... Aybəniz xanım, gözəl xanım, canım, ciyərim, gözəl insandır. Mənim bütün sənət dostlarım, hamısı çox gözəldir. Mələk xanım Əyyuba, yəni çox-çox dostlarım var mənim. Nasləri xanım dostları Əyyuba, ondan sonra Flora xanım Kerimova, Elmira xanım Rəhimova, ondan sonra bizim çox böyük sənətkarımız hər zaman həm mahnılarını sevə-sevə dinlədiyim, həm özünə alüdə olduğum Zeynəb xanım xanları var. Doğrudan da çox böyük dəstək verirlər mənə, sağ olsunlar bütün dostlarım. Amma mənim ürəyimin boşalacağı bir məkan varsa, o da bizim etiraf verilişidir. Mən düşünürəm ki, bəlkə mən böyük səhv eləmişəm. Yəni, anam o verilişə baxa-baxa mən demişəm ki, mən sənəti müəyyən bir yaxın zamanda atacaqım. Bilmirəm, nə isə. Nisə xanım, siz heç ağlınızdan keçirdirdinizmi ki, nə vaxtsa ananızı itirərsiniz? Yox, mənə belə gəlirdi ki, göydə Allah, əlbəttə ki, hər şey Allahın hikmətindədir, şükür kərəminə, məsləhət belədir. Amma mənə belə gəlirdi ki, bir neçə müddət, yəni anamın dünyasını dəyişmədən əvvəl mən sevirəm dini kitabları oxumağı. Orada bir yazıya rast gəldim bir kitabda ki, 120 il, 130 il insan yaşaya bilər. Bax, bu haladır ki, zamanada insan 120-130 yaşaya bilər. Amma gərək özünə diqqətli olsun, pəhrizkar olsun. Yəni, hər mənada istər ruhəvi baxımdan, istər cismi.
seyahatimize devam ettirelim. Hiçbir evladın hakkı yoktu. Hiçbir evlat o ihtiyara sahip, o ihtiyara malik değil ki ananın üzüne ağ olsun. Şimdi bana sual verirler ki belki anan dünyadan kötü, yanında için yoktu diye böyle deyirsen. Ümumiyyətlə siz necə evlad olmuşsunuz ananıza?
İlham. Ben de deyirəm ki, özümü hər kəsdən, hər yerdə uca bilirəm. Bir şirin söz desən, sən gülə gülə. Bugün Nananın gülüşü var, nə səsi var, nə özü var. Amma yalnız xatirələri var və yuxularım var və onun xəyalları var. Mən bilmirəm necə evlad olmuşam, ancaq onu bilirəm ki, ağlım kəsəndən mən evimə, ailəmə bağlı bir insan olmuşam. Evə, ailəyə bağlılıqda o anadan irəli gəlib. Yəni, biz anamızdan, atamızdan necə görmüşüksə, elə də davam eləmişik. Mənə belə gəlir ki, istəyərdim ki, başqa evladların da bacarmadığı, yəni, estağfurullah, bizdə belə deyil, şükür ki, bütün evladlar anamıza qarşı yaxşı olublar. Nə biləm, indi bilirəm ki, zaman keçdikcə mən deyəcəm, kaş ki. Belə anamın sağlığında belə mən dost tanışların evladları haqqında işləndə ki, tağım, hər hansı bir kəsin qızı əyri yoldadır, düz yolda deyil. Bəzi valideynlər bilər mən nə demək istəyirəm. Elə evladlar var ki, qoşulur, nə bilim mən, əxlaqsızlığa, eşşətə, narkomaniya, filan peşməkan. Və ananı vadar edir ki, bilmirəm, yerin dibindən də olsa, haradan istəyirsən, tap, mənə o pulu tapmalısan. Ana yazıqda ya pensiya alır, ya aylıq maaş alır, ailəni güclə dolandıran var, ailəni çox yaxşı da dolandıran var, amma el evlatlar da var ki, məcbur edir ki, tap, nə olur olsun, bugün tapmalısan. Ana da yazıq, bir üzü gülər, bir üzü gözü yaşlı, ya gedər borca, xərcə ki, bu evladın və yaxud da oğlanın, ya qızın ehtiyaclarını ödəsin ki, tək evə yığışsın, tək evdə olsun, tək nə bilim, Evlad kimi cəmiyyətimizdə bir sima, bir şəxsiyyət olsun. Nə olsun ki, kifayədə. Ana dünyanı dəyişəndən sonra başlayırlar ki, vay, mən bilsəydim, elə anamın sözünə baxardım. Bu başdan ona görə mən deyirəm ki, əziz evladlar, valideynlərimizi çox istəyin, çox istəyin və nə qədər ki canınız sağdır, Allah yanında böyük hörmətə sahib olarsınız. Ana qədrini bilsəniz, inşallah. Demək olar ki, həyatın hər üzün gördünüz. Həyat sizə ağlamağı da, gülməyi də, kədərlənməyi də, qəmlənməyi də, şənlənməyi də öyrətdi. Bəli, mücadilə eləməyi də öyrətdi. Bəli, bu həyatdan hansı dərs aldınız? Ümumiyyətlə, həyat özü ən böyük məktəbdir. Bu həyatdan elə bir insan yoxdur ki, dərs almasın. Sadəcə olaraq, mən indi həyatın alim məktəbində oxuyuram, çox alim məktəbində oxuyuram. Nə qədər ki, anam sağ idi, elə bilirdim ki, körpəyəm, uşağam. Dostlarım, rəfiqələrim dedilər ki, abalı, sən elə uşaq kimisən. Deyirəm ki, heç mən böyüməmişəm, axı. Amma ürəyimin dərinliyində deyirdim ki, mənim anam var, şükür Allaha, yaşayacaq, bir 100 il yaşayacaq. Hələ mən yenə də onun körpəsi olaraq qalacaq. Amma anam dünyasını dəyişəndən sonra mən böyük bir ali təhsil ocağına daxil oldum. İndi hal-hazırda həyatın ali təhsilini keçirəm. Ola bilsin, nə vaxtsa buraxdığım səhvlər olub, ola bilsin, nə zamansa görə biləcəyim işlər vardır, onlara ötəri baxmışam, indi onların mücadiləsindəyəm, onları öyrənirəm ki, bu həyatın ali təhsilini mən müvəffəqiyyətlə inkişaf elətdirim, bu həyatda yaşaya bilim, bax beləcə. Əsl dostlar insanın dar günündə.
Ondan biz söz güləşdirsəydik de belə, yenə də mən istəməsəm də belə onun məsləhətindən kənara çıxmırdım. Təbii. Öz verişlərimdə deyirdim hərdən zarafatçan ki, anam mənə deyir ki, bax ha, əgər ayağı bu ayağı üstünə qoysun, belə otursun, gəlmə. O da nəyə görə deyirdi rəhmətlik? Çaşaram birdən qısa giyim giyinərəm, ayağım falan görünər, bir abırçılıq olar. Elə şey giydin, evə gəlmə. Mən də onu bir tər dillə yola salırdım ki, yox, narahat olma. Hər şey sən deyən kimi olacaq. Bugün görürəm ki, yaxşı ki, mən onun məsləhətlərinə qulaq asmışam. Yaxşı ki, ana kimi, o bəlkə də məndən, bilmirəm, böyüklər deyirlər ki, bəzilər deyir ki, yuxu gördüm, belə gördüm, o səndən çox nigarandı. Bacım həmçinin tez-tez yuxuda görür ki, yəqin anam səndən çox narahatdır. Bu kimi yuxuları yozuruq özümüz, öz aləmimizdə. Mənə belə gəlir ki, suala cavab olsun deyə deyirəm ki, necə evlad olmuşsan. Mənə belə gəlir ki, anam məndən narazı olmayıb. Çünki onun sağlığında, yəni dünyasını dəyişməzdən bir neçə gün əvvəl mənim əllərimi sıxdı. Heç vaxt üzümdən öpməyən anam, hətta o öpməyi, belə o nəvaziş göstərməyi sevməyən bir insan olub. Əllərimi tutdu, sıxdı, öpdü əllərimi. Dedim, amma sən neynirsən? Mən, əksinə mən əllərini daxtım özümə tərəf, əllərini öpdüm, üzünə öpdüm. Neynirsən? Gözləri doldu, dedi ki, Nisə, mən səndən çox razıyam. Allah mənim ömrümdən kəssin, sənə versin. Dedim, amma niyə belə deyirsən? Bu nə sözdür? Allah mənim ömrümdən kəssin, sənə versin. O nə sözü deyirsən? Yəni, o nədənlə bunu danışıram ki, mənə belə gəlir ki, anam məndən razı qalıb. Anam məndən razı olub bir evlat. Nisə xanım, indi deyirsiniz ki, bundan sonra təkəbbürlü olacaq. Yəni, sadəlik sizə heç nə vermədi. Yox, sadəlik əksinə məni, sadəlik məni bu yaşa qədər uşaq kimi böyütdü. Yəni, uşaq kimi qaldım, körpə kimi qaldım. Belə deyək də, zaman-zaman belə oruz demişkən, naiv nə oldum. Bir şey deyim, tutaqım, mən bir şirkətə gedirəm, bir idarəyə gedirəm. Məsələn, 2-3 dəqiqə kimisə gözləməli olaram. Biri açır qapını, deyir ki, oy, bağışlayırsa, İlqar müəllim yoxdur burada, Əhməd müəllim yoxdur burada. Mən deyim, yoxdur, elə biz gəldik, heç kəs yox idi. Amma indi çalışıram cavab verməməyə. Çünki mən nə İlqar müəllim axtaran döyürəm, nə Əhmədin, nə Andreyə axtaran döyürəm. Elə belə sakit yanıram, baxıram, bilərəkdən baxıram, elə key kimi, sən əvvələ bu sualı niyə mənə verirsin və mən bu suala cavab verməliyəmmi? Bu kimi nədənlərə mən o misalları embargo qoydum. Heç kəs mənə bir artıq sual da verməsin, heç kəs də maraqlanmasın mənim üçün bugün ayın neçəsidir. Çünki o əvvəlki sadə löv, o əvvəlki sadə, o əvvəlki təvəzzükər nisə yoxdur. Çünki hal-hazırda mən elə bir məktəb keçirəm ki, o məktəbi mən ömrümdə nə əldən verməyəcəyim, nə o məktəbdən kənar düşməyəcəyim ilham. İnan Allaha, qurtardı hər şey. Çünki o sadəlik mənə heç nə vermədi. Sadəlik nə verdi mənə? Nə verdi? Mən axtarıram, baxıram sağıma, soluma. Gələn də istifadə elədi, gedən də istifadə elədi. İmkanlarımdan, bir telefon zəngimdən istifadə elədi, bir bacarığımdan istifadə elədi. Nə qazandı mən? Heç nə. Ona görə onların daşını atdığım düzdür. İçim, dünyam sadədir, təvəzzökərdir. Təvəzzülü olmaq, təvəzzökər olmaq əlbəttə ki, Allahın xoşuna gəlir. Amma mən artıq onu qandım, inandım ki, əndazəsində, dərəcəsində. Yəni? O qədər də yox. Sərhətdən çıxmamaq şərti ilə. Nisə xanım, ümumiyyətlə, öz qohum əqrəbadan razısınızmı? Mən çox gənc yaşlarımda ki, oxumağa başlamışam, mən yavaş-yavaş qohum əqrəbə üzrünü görməmişəm, ona görə ki, mənim bir sənəd dünyam vardı, ailəm vardı. Və qohum qardaş gəlib gedərdi, mən çalışardım heç birinin.
etiraf edeyim ki, ben Nisa Hanım'dan ben dostluğumu hiç neye değişmerim. Çünkü Nisa Hanım'dan ben her telefon bağlantısında, her görüşümüzde Nisa Hanım'dan çok şeyler öğrenme olur. İnanırsınız, ondan dostluğu sevmeyi, insanı sevmeyi, hayatı sevmeyi, her şey bu hanımda var. Yani ki o senetle, senehti koyaq bir kenara, insani keyfiyyatlar bu hanımda var. Çok Allah sizden razı olsun Nisa Hanım. Ve Nisa Hanım, ben size onu uzun ömür arzulayıram, can sağlığı arzulayıram ki, ve çok sağ olun, bir daha deyirim ki, bizim sözümüzü yere salmayıp bizim verişimize geldiniz. Ve budur, etiraflarınızı ettiniz. Ama Nisa Hanım, benim de bir Allah evinde olan bir insan kimi, bir Allah evini ziyaret edilen bir insan kimi, size bir kardeş gibi mesela için tövsiye ederim ki, siz halka mehsussunuz. Siz artık sahnelerimizden düşmemelisiniz. Siz elinizi kolunuzu yanınıza salıp oturmamalısınız. Ve bugün bu veriliş efire gedenden sonra sizden çok çok xahiş ederim ki, artık efirlerde olun, sahnelerde olun, konsertlerde olun ve siz öz yaracılığınızla devam edin. Qoy hayat sizi eğmesin, qoy hayat sizi sındırmasın. Mən çalışacağım İlham. Mən mən də bu fürsətdən istifadə edirəm. Sən qardaşıma dərin təşəkkürümü bildirirəm. Yəqin ki bu ürəyim boşaldı. Çünki efirdən sonra mən düşünüb daşınmalıyam. Ona görə ki ömür boyu çalışmışam. Yəni bu sənət yaradıcılığı zamanında sözümün dürüstlüyünə, yəni sözüm iki yerə bölünməsin, bir fikirdə qalan bir insan kimi sözümə cavabdehliyi daşıdığım üçün çalışacağım ki, görünüm, çalışacağım ki sənətdə geriləməyim. Bunu rəhmətli anam da belə istəmişdi, mərhum atam da istəyirdi ki, mən müğənni olum. Allah rəhmət eləsin. Rəhmətə getmiş qardaşlarım da istəyirdi ki, mən heç vaxt sənətdən ayrılmayım. Bugün sağ olan Kövsər bacıma, yəni bütün qohumlara, bütün dostlara deyirəm ki, çox sağ olun siz varsınız, çox sağ olun İlham sən varsan. Sağ olun. Məni bugün, məni görmək istəyən qohumlarımla da görüşdürdün, tamaşaçılarla görüşdürdün. Bu qədər, yəni bunlar hamısı sevgidir. Bəli. Sevgidən kənar getmək olmaz. Geri gəlmişkən sən ilk sevgi adlı mahnısını mən oxumuşdum, yadıma gəlir. İlk sevgi. Bəli, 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 bəli. Bacarmıram, unutmağı bacarmıram. Unutmağı bacarmıram, neyləyim? Neyləyim? Mən o mahnaya da çox minnətdaram. Sağ olun. Qəribə bir şeydir ki, hələ-hələ hər verişdə onu oxuya bilmirdim. Hər proqramlarda onu oxuya bilmirdim. Məhəbbət yaman iyiymiş. Amma bunu məndən istəyirdilər. Bu anı məndən çox adamlar istəyirdi. Necə ki, talə yollarına qulağa basdırlar vardı. Necə ki, bacarmıram, unutmağı bacarmıram. Dəyərli dostum Nadir Əzimov, musiqisi Nadir Əzimovun sözləri də İlham Mirzəyev yazıb, çox gözəl də sözləri var, maşallahlar olsun. Sağ olun, biz də sizi unutmağı bacarmırıq, neyliyək? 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 Sizə dərin minnətdarlığımızı bildirirəm, elə gəlin bu mahnı ilə də verilişimizin yekunu edək inşallah. İnşallah bu verilişin yekunu və bu mahnı ilə də başqa verilişlərə bir təmas. Öpürəm hamınızı. Allah sizə yardımcı olsun, Allah sizi var eləsin. Sağ olun. Təşəkkürlər sizə çox çox. Çox sağ olun, Nisa xanım. Sağ olun. İnciliğimi elden aldı, mehabbetten söz.
Bax belə istekli tamaşaçılar, verişimizin sonuna gəlib çatdıq. Bizə ayrılan bir saat bir göz qırpımında keçib getdi. Mənə isə yalnız və yalnız sizinlə sağollaşmaq qalır. Amma bilmirəm, verişimiz alındı mı, yoxsa yox. Əlbəttə ki, verişin qiymətini siz verirsiniz. Sizin ürəyinizcə oldu mu, yoxsa yox. Əgər ürəyinizcə oldusa, deməli, bizim verilişimiz alındı. Elə biz də buna çalışırıq ki, bütün verilişlərimiz bir-birinə rəngarək, bir-birinə gözəl, səmimi olsun və sizin zövqünüzü oxşasın. Sağ olun, sağlıqla qalın. Qismət olsa gələn həftənin bazar günü görüşərik inşallah.